Salamlayıram sizləri. Masazır qəsəbəsindəyim. Masazır qəsəbəsində sizlərə belə bir şəxsi tikili həyət evi göstərəcəm. Evimiz sona qədər cüt daşla tikilib, 5 otaqdır, kupçalıdır. Evin də torpağında sənəti var. Evin bağı bağçası var. Çox gözəl bağı bağçası var. Buradan qısa şəkildə göstəreyim. Demək, o isə toyuq cücəsinin yeri var. Masazırdadır, Duz gölünə mənzərəsi var. Eyvanından görünüşü göstərəcəm. Əncir ağacı, toyuq cücə üçün yeri var. Burada meyvə ağacları. Gözəl zirzəmisi də var. Həyət də ki bu qaydada. Böyük həyətləndir. Demək, faktiki ev 6 sotdadır. Amma sənətlə 3 sotdadır. Bu hissəsində navesi var. Navesin o hissəsində də obyekt yeri var. Yəni tikilib, üstü örtülüb. Sadəcə işə salmaq qalır. Çöldə ayaq yolusu var, onu da göstəreyim. Belə çöl üçün nəzərdə tutulmuş ayaq yoludur. Evin yanından ümumi görünüşüdür. Burada da belə bir əldamı var. Naves hissəsidir. Lazım olsa gələcəkdə obyekti bu hissəyə artırmaq da olar. Bu şebenin altı betondur. Burada gördüyünüz betonun eynisi buradadır. Qiyməti 230 min manatdır. Masazır qəsəbəsidir. Və bu darvazanı görürsünüz. Darvazanı açdın, marşrut düz qapıdan keçir. 569 nömrə marşrut qapıdan keçir. Videonun əvvəlində obyektdən olan, çöldən olan görünüşünü göstərdim və burada evin ümumi görünüşünü son dəfə göstərdim və keçim zirzəmisini göstərim sizlərə. Demək, zirzəmisi bu qaydada. Rahat şəkildə hündürlüyü var, 2 metrə yaxın hündürlüyü var. Belə ümumi gördüyünüz kimi boş bir ərazidir, betonlanıb, üst örtüyü var, divar sıvanıb, ağardılıb. Demək, Masazırda 569 nömrə avtobusun yolunda belə bir bağı bağçası olan 6 sotda həyət evidir, toyuq cücə üçün olan yeri. Amma sənətlə bir daha vuruluyum ki, 3 sotdur, qiymət 230 min manat. Və keçək evin içindəki olan şəraiti göstərim. Həyət evimizin dəhlizinə daxil olmuşuq. Evimiz çöldən çölə 9 metrdən 11 metrəyə tikilib, 5 otaqdır, 5 otaq. Kupçalıdır, bir daha vuruluyum, qiyməti 230 min manat. Mətbəxini görürsünüz, mətbəx mebeli tam şəkildə qalacaq, kombisi qalacaq. İkinci mərtəbə qalxan pilləkən, çox möhkəm pilləkəndir. Özüm şəxsən istifadə elədim. Burada gördüyünüz kimi paltaryan otağıdır. Burada hamam hissəsidir, böyük həcmdədir. Evimiz 5 otaqdır və bu da qonaq otağımızdır. Qonaq otağımız tam təmirdir. Gözəl evdir, belə fərah evdir, işıqlı evdir və birinci mərtəbənin özünə ayrıca yataq otağı var. Evimiz bir daha bunun 5 otaqdır, 230 min manat, kupçalı. Qalxaq ikinci mərtəbəyə.